Salam, Realdasız. Biz sizə şəhərin müxtəlif küçə və prospektlərində və yollarda yaranmış sıxlıq və tıxac barəsində məlumatlandırmağa davam edirik. Bildiyimiz kimi hazırda bir sıra özəl və dövlət müəssisələrinin artıq iş saatı bitir və bununla bağlı şəhərdə tıxac yaranır və bir sıra yollarda sıxlıq müşahidə olunur və bununla bağlı biz hazırki vəziyyəti, faktiki vəziyyəti öyrənmək üçün Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzindəyik və mərkəzin mətbuat katibi Ömər Xıdrov bizə ətraflı məlumatı verəcək. Ömər müəllim, salam, xoş gördük. Faktiki vəziyyət barədə məlumat verək tamaşaçılara, zəhmət olmasa, buyurun. Salam, hər vaxtınız xeyirli olsun. Bilirsiniz ki, pik saatdır və paytaxtın hazırda əksər küçə və prospektlərində sıxlıq müşahidə olunur və elə canlı olaraq sürücülərin daha çox istifadə etdiyi küçə və prospektlərlə bağlı məlumat verim ki, Bakıxanov küçəsində hazırda elə Bakıxanov istiqamətdə intensiv hərəkət eləcə də sıxlığı müşahidə edirik. Eyni qaydada Səməd Vurğun küçəsində də sıxlıq var və burada da avtomobillər həddən çoxdur. Bakı Sumqayıt şosesində isə hazırda istiqamətdə həm Sumqayıt istiqamətdə, həm də deməli 20 yanvar metro stansiyası istiqamətdə sıxlıq müşahidə edirik. Xüsusilə də Sumqayıt istiqamətdə lərin sürəti çox aşağıdır. Digər bir məlumat Dakar dairəsi adlandırdığımız ərazidir. Burada hazırda sıxlıq olmasa da intensiv hərəkət müşahidə edirik. Ziya Bünyadov prospektində də vəziyyət eynidir. Artıq deməli bu dəqiqələrdə həm metronun Rimyanvar stansiyası, həm də Koroğlu stansiyası istiqamətdə avtomobillərin sürəti çox aşağıdır və hər iki istiqamətdə də sıxlıq müşahidə edirik. 8 noyabr prospektində də deməli, burada da bilirsiniz ki, mərkəz istiqamətdə avtomobillərin hərəkətinə adiyyəti dövlət tərəfindən məhdudiyyət tətbiq edilib, təmir işləri ilə bağlı və iki tərəfli hərəkət təyin olunub və təmin olunub və burada da hazırda həm mərkəz istiqamətinə, həm də deməli, əks istiqamətdə avtomobil sıxlığı müşahidə edirik. Və bir məsələni də qeyd edeyim ki, sürücülərimiz bilsinlər ki, deməli, məhdudiyyət olduğundan mərkəz istiqamətinə sürücülərimiz alternativ olaraq Heydər Əliyev və Babək prospektindən istifadə edə bilərlər. Digər bir məlumat, deməli, digər bir məlumat başqa bir yolla bağlıdır, hansı ki, burada da hazırda avtomobil sıxlığı müşahidə edirik, xüsusilə Koroğlu metro stansiyası istiqamətinə və avtomobil intensivliyi daha çoxdur. Ziya Bünyadov prospektinə başqa bir istiqamətdən baxsaq, burada da körpünün üzərində deməli, mərkəz, daha doğrusu Koroğlu metro stansiyası istiqamətdə avtomobillərin sayını çox olduğunu görərik və hərəkət sürəti də çox aşağıdır. Ukraynski dairə adlandırdığımız, yəni Ukrayna dairəsi adlandırdığımız ərazidə də intensiv hərəkət var. Burada da avtomobillər çoxdur. Xüsusilə də Əhmədli metro stansiyası istiqamətdə az olsa sıxlıq müşahidə edirik. Digər bir məlumatımız Azadlıq prospektində Səməd Vurğun küçəsinin kəsişməsi ilə bağlıdır və burada da hazırda Azadlıq metro stansiyası istiqamətdə sıxlıq müşahidə edirik. Sürücülərimizin diqqətinə çatdırım ki, Heydər Əliyev prospektində də hazırda demək olar ki, bütün istiqamətlərdə avtomobil sıxlığı müşahidə edirik, ancaq hərəkət var və sürət aşağı olmasına baxmayaraq avtomobillər rahat şəkildə yollarına davam edirlər. Təbii ki, pik saatlardır və pik saatlarda da avtomobillərin çox olması təbiidir. İşdən deməli, çıxanlar olur və bu baxımdan da bu saatlarda, qeyd etdiyim kimi, paytaxtın müxtəlif küçə və prospektlərində sıxlıq müşahidə olunur. Təşəkkür edirəm Ömər müəllim, ətraflı şəkildə bizi və tamaşaçıları məlumatlandırdığınız üçün. Bəli, Ömər Xıdrov, Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi bizim yan qonağımız idi və onu qeyd eləyim ki, səbah saat 06:00-dan etibarən 8 noyabr prospektində aparılan təmir işləri ilə əlaqədar sözü gedən ərazidə hərəkət tam şəkildə məhdudlaşdırılacaq və bununla bağlı Ömər Xıdrovun da verdiyi məlumatda qeyd olundu ki, Babək prospekti və Heydərli prospektlərindən alternativ yol kimi sürücülər istifadə edə bilərlər. Bizim isə şəhər yollarında yaranmış sıxlıq və tıxac barəsində efirlərimiz olacaq. Odur ki, kanalı dəyişməyin, gözünüz real olsun.